Əziz valideynlər, uşaqlar və yeniyetmələr üçün özgüvən, ünsiyyət və emosional zəka adlı 3 aylıq şəxsi inkişaf kursu təşkil etmişəm və kurs onlayn formatda olduğu üçün dünyanın istənilən hər yerindən qoşula bilərsiniz. Qiymətləri isə çox münasib etmişəm ki, hər kəs üçün əlverişli olsun. Bəs bu kurs hansı uşaqlar üçündür? Özünün indiki və gələcək şəxsi və karyera həyatında uğurlu, sağlam düşüncəli, eyni zamanda özünə dəyər verən və digər insanlar tərəfindən hörmət qoyulan bir şəxs kimi görmək istəyən hər kəs üçün uyğundur. Bu kursda biz müasir dövrün ən vacib bacarıqları olan özgüvəndir, ünsiyyətdir və emosional zəkadır, hansı ki, hisslərin idarə edilməsində vacib rolu var, onları inkişaf etdirəcəyik. Mən öz bilik və təcrübələrimə əsaslanaraq bunları sizin övladlarınıza öyrədəcəm. Eyni zamanda onları həyatlarında necə tətbiq etmək lazımdır, onları praktik oyunlar vasitəsilə izah edəcəm onlara. Dərslərimiz çox maraqlı bir şəkildə keçir. Yəni özünüz də buna şahid olacaqsınız. Müzakirələr, oyunlar və digər maraqlı məşqlərlə keçir. Dərslərimiz həftədə 2 dəfə axşam saatlarında keçiriləcəkdir və ümumi 24 dərsdən ibarətdir. Qeyd edim ki, yerlər məhduddur, onun üçün yazılmağa tələsin. Artıq gələn həftədən dərslərimizə başlayırıq.